будущего, чтобы у нас была бы настоящая исполнительская культура. Фархат очень много сделал. Очень много. Я 15 лет не в этой стране, не в Азербайджане. Но я все время, ты знаешь, наши звонки, мы обо всем говорим с тобой. Я думаю о том, что ты столько сделал сейчас для Азербайджана, сколько бы мог бы сделать, наверное, несколько ректоров на протяжении многих лет. Я тебе желаю самых больших успехов, потому что Бог тебя одарил настолько разносторонним талантом. Ты сегодня дирижер, другой день пианист, ты пишешь музыку, ты пишешь стихи, ты находишь общий язык с людьми, ты находишь общий язык с музыкантами, ты находишь общий язык со сценой. Ты создал целое поколение пианистов. 15 лет – это несколько поколений пианистов. Не говоря о том, что в твоем классе люди годами по 20, 30, по 50 лет работают, у них не бывает лауреатов международного конкурса. В твоем классе несколько. Это все твоя заслуга. Это все твое влияние. И еще одну вещь я вам по секрету скажу в самом конце. Мы всегда мечтали, чтобы ректор консерватории был исполнителем. Всегда были композиторы. Вот впервые ректором консерватории стал исполнитель Фархат Бадалбеев. Это тоже было признание именно исполнительского искусства. Я тебе желаю счастья. Я желаю, чтобы у тебя были бы еще больше успехов. Хотя ты уже мастер своего дела. Когда ты садишься за инструмент, Бог ему дал такие замечательные руки, когда он прикасается к инструменту, он выносит те звуки, о которых говорил Нейгал, что с каждого звука, с каждой ноты можно вытащить 15 красок, очень много красок. Вот у Фархата все это есть. Дай Бог, чтобы ты всегда звучал на сцене, дай Бог, чтобы ты был таким же красивым, чтобы, дай Бог, чтобы ты всегда был бы ректором в землю. Всего самого хорошего. Və Ümum İttifaq müsabiqələr diplomantı, Bakı Musiqi Akademiyasının doçenti Ülviyə Hacıbəyeva, Afrasiyab Bədərbəyli, Qız Qalası baletindən adajı, fortepiano üçün işləyəni Ülviyə xanım. Thank you.
şeydir Fərhad müəllimin tələbəsi, beynəlxalq müsabiqələr laureatı, Bakı Musiqi Akademiyasının baş müəllimi Murad Hüseynov. Pulenk improvizasiya. Vokalçıların Bülbül adına beynəlxalq müsabiqəsinin laureatı, opera və balet teatrının solisti Fəridə Məmmədova. Fəridə biz musiqiçilərin çox sevdiyi bir əsəri ifa edəcək. Fərhad Bədərbəyli, Ave Maria. Thank you.
Неаполитанская траута. Professor Zöhrab adı Gözalzadənin oğlu. Beynəlxalq müsabiqələr laureatı, Moskva Dövlət Akademik Filarmoniyasının solisti, Bakı Musiqi Akademiyasının dosenti Murad adı Gözalzadə. Rahmaninov Etüd Lövhəm, Çaykovski Plitnyov, Şilkunçik baletinden Andante Maestoso. Thank you.
Эрдоханом, я хочу вас пригласить на сцену. Азербайджан Милли Эльмлер Академиясының мүхбир үзбі, Мәдәниет Назирінің мавини, Бүйк Алим Юсиф Мәмәдә Әлиевің ядыгәрі Севда ханым Мәмәдә Әлиевің. Сау ол. Хөрмәтлі Хамлет Мәлім, әзіз Найда ханым. İcazə verin, bu görüşü, bu axşamı təşkil etdiyinizə görə sizə Həzər Universitetinin professor, müəllim, bütün kollektivinə dərin təşəkkürümü bildirin. Fərhad haqqında saatlarla danışmaq olar. Fərhad Badalbeyli Azərbaycan mədəniyyətinin ən parlaq nümayəndəsidir. Fərhad Badalbeyli Azərbaycan Piyano Məktəbinin ən parlaq ulduzudur. Fikir verin, gənc yaşlarında Fərhadın heç 20 yaşı yox idi. Fərhad uzaq bir Portuqaliyada, Sovet dövründə, naməlum bir Portuqaliya, naməlum bir Azərbaycandan gəlmiş bir uşaq Grand Prix qazanır. Bu, Azərbaycanın qələbəsi idi. Bu, Azərbaycanın musiqisinin qələbəsi idi. Bu, Azərbaycanın piyano məktəbinin qələbəsi idi. Fərhad çox istidarlı bir adamdır. Fərhadın son illər yazdığı musiqi əsərlər bizi hamımızı valeh edir. Biz bugün o Ağı Maliyyə əsərini dinlədik. Fərhadın Dəniz əsəri var. Fərhadın Şuşa adındır əsəri var. Və bu əsərlər Azərbaycan musiqisinin ən parlaq bir əsərləridir. Fərhad gözəl şairdir. Bilmirəm, burada toplaşan adamlar bilirlər ya yox. Amma Fərhad çox gözəl şiirləri yazır. Və biz onun dostları hər deməli bizim ad günümüzdə gözləyirik ki, hansı şiiri Fərhad bizə hədiyə eləyəcək. Və bu şiirləri çox belə maraqlıdır ki, Fərhad qısa bir müddətdə yazır. Yaxud ki, 5 dəqiqə, nə bilim, 10 dəqiqə qabaq bu şiirləri yazır. Fərhad mənim əziz dostum, qardaşımdır. Fərhadın atası Azərbaycanın xalq artisti Şamsi Badalbeyli. Fərhadın gözəl anası Leyla xanım və mənim atam Yusif Məmmədəliyev. Bilgeys xanım, mənim anam, yaxın olublar, biz də yaxın olmuşuq. Amma bizim dostluğumuzun yeni mərhələsi 1985-ci ildə başlayıb. Deməli, 85-ci ildə biz atamın 80 ili yubilinə hazırlaşırdıq. Və mən Fərhada müraciət etdim və xayiş etdim ki, mən istəməzdim ki, yübiley belə bürokratik formatda keçirilsin. Və Fərhad demək olar ki, bir gün içində belə ssenari yazdı, bu ssenari təqdim etdi və həmin yübileyin rejissoru oldu. Bu tədbir demək olar ki, çox belə uğurla keçdi və artıq deməli Fərhad bilirsiniz, bu yübileyi bu məclis formatda təşkil etdi və artıq həmin gündən bütün yübileylər bu məclis formatda keçirməni başlayıblar. Fərhad, mən sənə həmişəki kimi təşəkkürümü bildirirəm. Fərhad çox enerjili bir adamdır. Fərhad həmişə axtarışdadır. Fərhad həmişə gəncdir.
biz bugün bakmışız bir genç vaktinde olan Farhad'a, sonra bir neçe vaktinden sonra. Ama ne bakıram görem sana Farhad. Senin ellerin hemşeki gibi gençti. Sen özün hemşeki gibi gençten güzelsin. Ben sana uğurlar arzu ederim. Ve bugün senin yakın dostun Polat Nalim, artık düne hürmetli prezidentimiz ferman imzaladı ve Polat Nalim'e Medeniyet İnkişaf Hizmetine göre İstiklal Ordunu təqdim etdi. Ve o istiklalçı bir taşıyan, o ordunu taşıyan bir insan bugün zeyn edildi ve xayiş etdi ki, seni təbrik edin ve onun adına sənə uğurlar arzu edin. Çok sağ olun. Çıxış edir Azərbaycanın əməkdar artisti Rasim Abdullayev. Müşahid edir Fərhad Fədərbəyli. Belə oldu ki, mənim yadımdan çıxıb ki, Rasim'a deyin ki, biz bugün çıxış eləyirik. Saat 7-dir, görürəm, Rasim yoxdur. Zəng eləyirəm, Rasim yatır. Düz Rasim, bəs bizim çıxımız olmalı. Düz, sən mənə heç bir şey deməmsən. Doğrudan yadımdan çıxıb. Və Rasim'i sizə təqdim eləmək istəyərdim. Rasim Azərbaycan ən gözəl musiqiçilərdən biridir. Moskvada, aspiranturada, Rastropoviçin sinifində oxumuşdu. Marksizm genizmi vermedi, ona göre onu xaric etdi. Ama ben size deyim, eğer Rasim belki Azerbaycanlı yok, Ermeni ya Gürcü olsaydı, elbette onun konsertleri bütün dünyada olardı. Bu bizim ya tembelliğimizdi, ya impresario bizde yoktu, ona göre bu konsertleri təşkil eləmək mümkün değil. Ama Rasim'le çıxış eləmək benim için büyük bir şerefdir. Rəsim, bugün nə çalır? Deməli, bu əsəri mən birinci dəfə Xuraman Fidanovni deməli, ifa etdilər filarmoniyada. Bu Şuşaya həsr olunmuş bir əsərdir. Orada bir məna var, orada deməli, iki quşlar. İki quşlar Şuşanın üzərində uçurlar, amma enə bilmirlər, çünki onların yuvası dağılmışdı. Və onun adı da Şuşa. Çox bəlkə kədərli, amma bəlkə də dramatik bir əsərdir. Buna görə Rasim onu özü işlətdi vilançı üçün. İndi biz sizə onun bu əsəri təqdim edirik.